Heydər Əliyev prospekti 301, 309. Binanın sakinləri bilmirəm burada necə yaşayır. Amma burada hər hansı bir sakin yolla getdiyi zaman bu uçurumlar onun başına düşüb yaralaya bilər. Yəni hal-hazırda yuxarıki daşın düşmə anında ola bilər. Bir vətəndaş buradan keçdiyi zaman o vətəndaşın demək olar ki, həyatı çox risk təhlükə altında olur. Binanın da ki təmirinə söz ola bilməz. Yəni yaşayan insan üçün də təhlükəlidir və bu burdan keçən insan üçün də təhlükəlidir. Mən təəssüflə deyirəm ki, bu məhz Gəncə şəhər icra hakimiyyəti mənzil kommunal təsərrüfat istehsalat birliyinin bir nömrəli xidmət sahəsinin düz gözü önündədir. Amma buna baxmayaraq heç bir tədbirində görmür. Sonradan da şikayət edirlər ki, siz bizim gördüyümüz işləri çəkmisiniz, amma görmədiyinizi, mən sizin görmədiklərinizi görürəm. Haqlı olaraq da sakinlər narazılıq edir. Amma necə baxırsınız oranın uçurumuna? Oranın uçurumuna necə baxırsınız? Təhlükə deyil. Yoxdur. Özü kommunalın qarşısı, kommunal mənzil istismarının düz önündə. Və kim baxır? Bizə baxır, 10 dəfə zəhmurdur, gəlirlər. Ərzə yazdırın, aparın mənim, dedik biz niyə ərzə yazmalıyıq? Dedik ki, siz yazın ki, dedik biz aylık pul, illik pul çəkdik. Mən sizə niyə ərzə yazmalıyıq? Hətta dəmirin birini götürüb, mən qırağa qoyub saxlanacağım ki, o yol olub düşdü burada. Bir dənə maşını yox edir, deyil mi? Rancına veri yox edir. Dört cəcələri yağış yağdı, sağa düşəcək. Dağı boş, heç nə yox. Gedin oraya, metin boş. Dağına kağıt yox. Görürəm, mən baxıram. Yəni, buradan kimsə kesə, hər an onun başına düşüb. Hər dəqiqə. Mən Allah'ın olsun, mənim 72 yaşım. Burada maşın saxlayanda deyirəm, ay dedim, ay bacım, indi qadın da saxlayayım. Deyirəm, burada saxlamayın. Deyir, niyə əmi? Deyirəm, qadınan, yuxarı bax, deyir, nə olur? Mən buranı iki dəfəndə çəkirəm və paylaşım edən zaman mən jurnalistəm. Kommunal təsərrüfat TV kanalının jurnalistəm. Mənə irad bildirirlər ki, sakinlərin adından danışırız. Və yaxşı oldu ki, özünüz də gördüm sizi və sizə suallar verdim. Fikrinizi bildirdiniz. Bu binada yaşayırsınız. 60 yıldır. Adınız, familiyanız nədir? Şeyh Mübarik. Amma heç bir tədbir yoxdur. Heç bir. Mən burdan keçəndə ehtiyatlı keçirəm. Yaxşı, burda biraz aralı uşaq. Deyimdə hələ yaxşı ki, iş vaxtı deyil. Tək, 6-cı gün çəkildi bura. Mən bir dəfə uşaq keçir, gördüm. Elə bir gördüm, bomba tutulardı. Sonra axtıra bütün ona kimi tutuldu bura. 4 cəlgə ağla gəldi yerə. Yaxşı adam yox burda. Bəli. Bəli. Deyim, mənə mincirə dedi. Dedim ki, gərək bir adam öyrə ondan sonra baxır şeylər. Bir tədbir görəsiniz. Kimə deyəcəm? Oldu. Sağ olun, əmi. TTB kanalının əməkdəşi Gülnarə Əliqızı idi.